Dostlar demeli Türkiye'de, Antalya'da her bir parkta, istənilər küçədə, binanın qabağında, istənilən yerlərdə xüsusi bu belə bir şey quraşdırırlar. Belə bir itlər üçün xüsusi yemək tökmək istəyən ya kimsə vətəndaşlardan, burada yaşayanlardan itləri, pişikləri yedizdirmək istəyəndə gətirirlər bura tökürlər. Məsəl üçün burada 3 dənə belə dəmirdir. Ora bir tərəfinə yemək tökürlər, bir tərəfinə məsəl su tökmək olar ya qab qoymaq olar. Bir tərəfinə də başqa bir yemək qoyurlar. Heyvanlar gəlib buradan artıq yeməklərini yeyir. Bax belə bir gözəl belə dəmirdən düzəldiblər, qoyublar. Hər yerdə var bundan. Bəzi yerlərdə başqa cür quraşdırılmış şeylər var. Məsəl üçün avtomatik düyməni basırsan yemək düşür. Orada artıq dövlət bunu. Bunu Konyaaltı bələdiyyəsi təşkil eləyib. Su və quru mama dışında əsl yeyəcək qoymayınız. Və burada Konyaaltı bələdiyyəsi, yəni dövlət buranın bələdiyyəsi. Burada bunlar mamaya yemək deyirlər. Bizdə mamaya anaya deyirlər. Amma bunlar mamaya yemək deyirlər. Yemək, yəni pişik yeməkləri. Bu da xüsusi belə dəmirdə üstünə taxırlar belə elə bil ki, gün dəyməsin də heyvanlara. Heyvanlar gəlib artıq onun altında oturub rahat yeməklərini də yeyə bilərlər. Həm gün, həm də yağışdan qoruyur. Bax belə bir gözəl düzəldiblər. Yəni Azərbaycanda da təşkil eləsələr belə bir şey yaxşı olardı. Yəni Türkiyəyə gələndə siz özünüz də baxa bilərsiniz. Gəzəndə görəcəksiniz parklarda hər yerdə quraşdırıblar belə bir dəmirlərdən. Yəni qoyublar daha doğrusu. Çünki yeri də var. Gətirirlər, qoyurlar xüsusi yerlərə.